hava inanılmaz derecede çok soyuqdur. -1 dərəcə, hiss olunan isə -2 dərəcə. O dərəcədə soyuq var yəni bu dəqiqə. Nəysə, hər kəsə salam. Mən Tunar, bəlkə bilməyənləriniz var aranızda. Bugün bu videoda sizinlə illərdir əziyyətini çəkdiyim bir şeyi paylaşmaq istəyirəm. Bir hekayəni sizinlə paylaşmaq istəyirəm. Bunu ilk dəfə burada bütün bir hekayə şəklində paylaşacağım. Belə şeyləri paylaşmaqdan, insanların mənə acımasından, zəif və qurban kimi görünməkdən çox qorxurdum. Araşdırandan sonra gördüm ki, əslində bu utanılacaq bir şey deyil və zəiflik əlaməti olan bir şey deyil əsla və əsla. Sosialfobiya ictimai yerlərdə çıxış etmək, başqa insanlar qarşısında öz fikrini bildirməkdən çəkinən insanlara aiddir. Onlar gülünc görünməkdən, fikirlərini çatdıra bilməməkdən qorxurlar. Sosial fobiya olaraq adlandırılan bu xəstəlik utanmaqdan, alçalmaq qorxusundan, başqaları tərəfindən pis qəbul olunmaqdan və eləcə də bu kimi qorxduğu vəziyyətlərdən qaçma ilə özünü göstərən bir xəstəlikdir. Sosial fobiya bildiyimiz adi utancaqlıqdan çox fərqli bir şeydir. Bu bir mental pozuntudur və bunun ən çətin hissəsi də odur ki, insanlar kömək istəyə bilmirlər. Ümumiyyətlə, bəzi insanlar bunun bir xəstəlik olduğundan belə xəbərsiz olurlar və özlərini bu şəkildə qəbul edərək həyatlarına davam edirlər. Bəzən isə belə bir problemlərin olduğunu gördükləri zaman kimə və hara müraciət etmək lazım olduğundan xəbərsiz olurlar. Araşdırmaya başlayanda gördüm ki, bu haqda Azərbaycan dilində çox az məlumat var və ondan sonra daha da əmin oldum ki, bununla bağlı mütləq bir video çəkməliyəm. Bir sözlə, illərdir içində yaşadığım kabus hekayəni sizinlə paylaşacağım. Biraz dramatik səsləndi, amma qorxmayın, hər şey yaxşıdır. Sosial fobiya çox zaman sonradan yaranır, xüsusilə yeniyetməlik dövründə, məktəb illərində və s. Uşaqlıqda çox hiperaktiv biri idim, çox enerjili bir insandım və çox zaman istədiyim kimi geyinir, istədiyim kimi hərəkət edirdim. Və təbii ki də belə olduğu zaman tez-tez insanların qınaq obyektinə çevrilirdim. Bəzi insanlar aşağılamağa çalışır, lağ eləyirlər və gülünc obyektinə çevrildilər. Bunları yaşamış bir insanın sosial fobiya olma ehtimalı çox yüksəkdir. Çünki belə şeyləri tez-tez yaşadıkları zaman artıq dediklərinə çox diqqət etməyə çalışırlar. Dediklərində, etdiyi şeylərdə səhv axtarmağa çalışırlar və hər şeyi çox düşünürlər və nələrsə deməkdən, nələrsə etməkdən çəkinirlər. Və bu şəkildə də sosial fobiyanın təməlləri qoyulmuş olur. Bəzən bəzi davranışlar, bəzi hərəkətlər nə qədər kiçik, mənasız və əyləncəli görünsə belə bir insanın yaddaşında ömür boyu qala bilər. Ona görə də insanlarla münasibətdə, xüsusilə məktəb uşaqları ilə münasibətdə çox diqqətli olun. Dediyiniz kiçik bir söz, etdiyiniz kiçik bir hərəkət bir insanın həyatında çox pis bir iz buraxa bilər. Ona görə də çox diqqətli olun. Sosial fobiyası olan insanlar sosial ortamda qınaq obyektinə çevrilməkdən, gülünc vəziyyətə düşməkdən, lağ olunmaqdan çox qorxurlar. Həmin insanlar diqqət mərkəzində olmağı heç sevmirlər. Nəyi səhv etməkdən, kiməsə səhv hərəkət etməkdən çox çəkinirlər və ona görə də sosial ortamlardan bacardığı qədər qaçmağa çalışırlar. Tanımadıqları insanlarla ünsiyyət qura bilmirlər və yaxud çəkinirlər.
auditoriya qarşısında çıxış etmək onların ən böyük qorxusu olur və onların qorxulu yuxusuna çevrilir. İnsanlarla göz kontaktı qura bilmirlər. Çoxlu insanlar olan yerlərdə yemək yeyə bilmirlər və bəziləri hətta ayaq yoluna belə getməyə çəkinirlər. Bir qrup insanlar arasında danışma problemi yaşayırlar. Hər hansı bir mübahisədə öz fikirlərini ifadə edə bilmirlər, özlərini müdafiə edə bilmirlər və çox zaman səssizcə qıraqda otururlar. Təbii ki, saydığım bütün bu hamısı bir insanda cəmləşməyə bilər. Onların bəzisi səndə ola bilər, bəzisi olmaya bilər. Məsəl üçün, insanlarla münasibətə çətinlik çəkməyə bilərsən, amma auditoriya qarşısında çıxış etmək, böyük qrup olan insanların arasında olmaq sənin üçün çox qorxulu bir vəziyyət ola bilər. Və təbii ki də bu bir ömür boyu bu şəkildə davam edə bilməz və etməməlidir. Bunun öhdəsindən gəlmək lazımdır və gələcəyimizə də əminəm. İndi isə gəlin baxaq buna qalib gəlmək üçün nələr edə bilərik. İlk öncə təbii ki də hər şeydən öncə, bundan sonra sayacağım üsullardan da öncə psixoloqa və yaxud terapistə getmək. Bu xəstəliyin müalicəsində ən effektiv yoldur. Çünki bu bir professional yanaşma olacaq. Yox, əgər psixoloqa getmək kimi bir imkanınız yoxdursa və yaxud deyirsinizsə ki, mən özüm bunun öhdəsindən gələ bilərəm, o zaman sizə bir neçə dənə özümün də sınadığı məsləhət görə biləcəyim üsullar deyəcəm. Meditasiya və yoga çoxlu mental və fiziki xəstəliklərin müalicəsində kömək ola bilər. Həmçinin sosial fobiyada həftədə 1-2 dəfə və yaxud mümkünsə 3 dəfə meditasiya və yaxud yoga etmək sizin mental sağlamlığınızı gücləndirəcək və bundan öncə saydığımız situasiyalarda öz sakitliyinizi qorumağa və mental sağlığınızı qorumağa çox kömək olacaq. Ona görə də meditasiyanı mütləq sınayın. İlk öncə özünüzü gic kimi hiss edə bilərsiniz. Necə ki, video qarşısında burada mən meditasiya etməyə çalışdığım kimi. Video qarşısında insanların yanında bunu etmək mümkün deyil. Ancaq və ancaq özünüz tək olduğunuz zaman otağınızda sakit bir ortamda bunu sınayın. İnanın ki, bir müddət sonra nəticələrinə şok olacaqsınız. Çox effektivdir və terapiya və psixologiyadan sonra məsləhət görə biləcəyim ikinci ən yaxşı üsul məncə meditasiya və yaxud yoga, xüsusilə də meditasiya. Bayaq saydığımız həyəcanlı vəziyyətlərlə tənginəfəs olduğunuz zaman nəfəsinizə fokuslanırsınız və nəfəsinizi düzəltməyə çalışırsınız. Amma bu texnikaları sınadığınız zaman artıq vərdiş halına alacaqsınız və nəfəs özünü kontrol etməyə başlayacaqdır və sizə çox əziyyət verməyəcəkdir. Ona görə də müxtəlif nəfəs alma texnikalarını sınayın. Mən burada bunları sınayıb özümü cringe vəziyyətə salmaq istəmədim. Ona görə də siz YouTube-da və yaxud Google-da nəfəs alma texnikalarını istənilən bir dildə yazaraq görə bilərsiniz. Çoxlu texnikalar var. Özünüzə uyğun olanı, rahat olanı seçib eləyə bilərsiniz. Bu mənim ən çox sınadığım üsullardan biridir deyə bilərəm. Əslində bunu bir üsul kimi sınamırdım. Sadəcə körtəbii şəkildə bunu edirdim. Deməli, könüllü tədbirlərdə, treninqlərdə istər-istəməz ətrafınızda çoxlu insanlar olur və onlarla münasibətə girməli olursunuz. Nə qədər qorxsanız belə artıq o durumda olduğunuz zaman bir şəkildə özünüzü ora atırsınız və orada özünüzə bir kruq yaradırsınız, belə deyək. Və insanlar arasında olma qorxusunun üstünə getmiş olursunuz. Ümumiyyətlə bir qorxunun üstəsindən gəlməsi üçün ən yaxşı yol onun üzərinə getməkdir. Burada da eyni. İnanın ki, o qədər çox olub ki, könüllü iştirak etdiyim tədbirlərdə və s. orqanizasiyalarda pis vəziyyətə düşmüşəm, danışa bilməmişəm, titrənməyə başlamışam, qızarmışam və inanın ki, minlərlə, bəlkə də həqiqətən də minlərlə belə bir an yaşamışam.
Ama bu getdikcə daha da yaxşılaşmaya başlayacaq. Getdikcə sizə daha çox şey qatmağa başlayacaq. Təkcə bu xəstəliklə mübarizədə deyil, gələcək karyeranızda və təhsilinizdə də sizə çox kömək olacaq. Ona görə də mütləq və mütləq könüllü tədbirlərdə və treninqlərdə iştirak edin. Biraz daha tibbə yönələk. Burada müxtəlif yağlardan, şamlardan, dərmanlardan istifadə edə bilərsiniz. Düzünü desəm, mən bunlardan çox az istifadə eləmişəm. Çay ağacı yağı var idi. Məncə burada ən effektiv vasitələrdən biridir. Çünki sinir sistemini sakitləşdirir, insandan gərginliyi alır. Təbiətdə, açıq havada çoxlu vaxt keçirmək. Bu ümumiyyətlə təkcə bu xəstəliklə mübarizə deyil, ümumiyyətlə insanın sağlamlığına, mental və fiziki sağlamlığına çox önəmlidir. Təbiətlə iç-içə olduğunuz zaman içinizdə daha pozitiv fikirlər yaranır və bu da bir növ bu xəstəliyin qarşısını almağa sizə kömək eləyəcək. Motivasiya kitabları oxumaq. Bunu son bir ildə etməyə başladım və inanın ki, çox effektiv oldu. Motivasiya kitabları oxuduğunuz zaman özgüvəniniz daha da artır. Siz özünüzə daha çox güvənməyə başlayırsınız və o çətin durumlardan daha rahat şəkildə çıxa bilirsiniz və ümumiyyətlə o çətin durumlara düşmürsünüz. Bundan da əlavə danışıq qabiliyyətinizi artıracaq. Bu üsul biraz daha çətindir və edə bilsəniz çox yaxşı nəticələr ola bilər. Ətrafınızdakı insanları, ətraf mühitinizi dəyişdirin. Əgər olduğunuz yerdə çox sıxılırsınızsa, bəlkə də bu sizinlə bağlı bir şey deyil, ətraf mühitinizlə bağlı bir şeydir. Və məndə də bu hallar olub. Yəni bəzi ortamlarda özümü çox sıxıcı hiss eləmişəm, çox sıxılmışam, amma bəzi ortamlarda dünyanın ən rahat insanı olmuşam. Ona görə də özünüzə uyğun dost ortamı olsun, iş ortamını seçin və yaxud bir başqa şəhərə köçün, başqa ölkəyə keçməyə çalışın. Təbii ki, bu biraz çətin ola bilər, amma əgər belə bir imkanınız varsa, niyə də olmasın? Son olaraq da özünüzə yox, başqasına fokuslanmağa çalışın. Kimdənsə münasibətdə olduğunuz zaman, kimdənsə danışarkən və yaxud auditoriya qarşısında çıxış eləyərkən özünüzə fokuslanmayın. Nə dediyinizə fikir verməyin çox da. Bu zaman özünüzü daha da çox yargılamağa, daha da çox sorğulamağa başlayırsınız və bu zaman həyəcanınız daha da artmağa başlayır. Son olaraq demək istəyirəm ki, unutmayın ki, bu sizin hekayənizdir və bu hekayəni sizdən başqa heç kim dəyişdirə bilməz. Bu problem sizin üçün böyük bir çətinlik kimi görünə bilər, aşa bilməyəcəyiniz böyük bir bariyer kimi görünə bilər, amma istədikdən sonra niyə də olmasın? Bu prosesdə səbirli olun, hər gün kiçik addımlar atın və bilin ki, heç nə bir gecədə baş vermir. Birdən-birə bu xəstəliyin üstəsindən gəlmək mümkün olmayacaq və təbii ki də bu zaman alacaq. Qazandığınız kiçik bir ilerləmədən məmnun qalın və özünüzə hər zaman təşəkkür edin. Etdiyiniz səhvlərə görə özünüzü qınamayın, özünüzü bağışlamağı öyrənin. Böyük hekayələr kiçik addımlarla başlayır. Bura biraz klişe sözlər artırım. Və unutmayın ki, başlamaq önəmlidir. Nə baş verəcək deyə narahat olmayın, sadəcə etdiklərinizə fokuslanın və üfüqlərinizi irəli doğru genişlədin.